sujetimiz var. Avtobus sürücülərinin maaş azlığı məsələsini gündəmə gətirmişdi. Daha əvvəl də demişdim, səhv eləmirəmsə, 10 nömrəli avtobusun sürücüsüydü mənlə danışırdı ki, bəs bizim maaşımız azdır. 2016-cı ildən bağladığımız maaş razılığı ki var, elə hələ də qalır. Amma buna baxmayaraq, qiymətlər artıraq, hər şey bahalaşıb, biz həmin maaşla işləyə bilmərik, belə bir iddiası var idi. Biz də bu məsələni araşdırdıq. Ümumiyyətlə, sürücülərin maaşı nə qədərdir və onların ən çox nədən narazıdırlar? Avtobus sürücüləri hər gün paytaxt sakinlərinə xidmət göstərir. Bəs onların aldıqları əmək haqqı iş saatlarına uyğundurmu? Faktiki olaraq aldığınız əmək haqqı sizi qane edirmi? Konkret olaraq qane etmir. Amma mükafatlarımız çoxdur. İldə 3 dəfə, 4 dəfə mükafat verilir. Əmək müqaviləsi ilə işləyirəm. 9 ilə yaxındır burada. 5 gün iş günüdür, 2 gün istirahat günüdür. 8 saatdan işləyirik. İş saatlarına görə aldığınız aylıq məvacib siz qane eləyir? Bəli. Nə qədər alırsınız? 900 manat. Ekspert Ərşad Hüseynov hesab edir ki, ictimai nəqliyyatda xidmət keyfiyyatının artırılması üçün avtobus sürücülərinin əmək haqqının artırılması vacibdir. O hazır ki, durumu, yəni sürücülərin maaşının az, iş saatinin çox olmasını hələ plan sisteminin tətbiqi ilə əlaqələndirir. Hələ də bəzi daşıyıcılar o plan sistemindən istifadə edirlər. Yəni avtobus verirlər, get gün ərzində işdə bu qədər pul gətir, artıq nə qazana bilsən özüncüdür. İkinci bir variant isə ondan ibarətdir ki, bəzi daşıyıcılar, hansı ki kartla ödəniş sistemi var, nağdsız ödəniş sistemi var, orada avtobus sürücülərinə konkret əmək haqqı verirlər. Bax, həmin əmək haqqının məbləği elə olmalıdır ki, avtobus sürücüsü başqa yerdə özünə iş axtarma həvəsində olmasın. Bakı şəhərində avtobus sürücünün çatışmazlığı problemi günü-gündən dərinləşir. Bir qisim sürücülər xarici ölkəyə, xüsusilə də Polşaya işləməyə gedir, bəzi sürücülər isə tikinti şirkətlərində çalışmağa üstünlük verirlər. Bu da marşrut xətlərində peşəkar avtobus sürücülərinin çatışmamazlığına səbəb olur. Bakubas MMC-nin İctimaiyyatla Əlaqələr Şöbəsinin müdiri Əsmər Əliyeva deyir ki, sürücülərin sosial rifahı həmişə diqqət mərkəzindədir və bununla bağlı yaxın zamanda müsbət addım da atılacaq. Sürücülərin hazırda orta aylıq əmək haqqı 900 min manat aralığındadır. Bununla yanaşı onlar ümumi və işlərində göstərdiyi fərqlənməyə görə də onlara fərdi mükafatlar təqdim olunur. Əgər yüksək əmək haqqı olarsa, təbii ki, peşəkar və məsuliyyətli sürücülər də artar. Nəticədə ünvana vaxtında əzilmədən çata bilərik. Bunun üçün gözlər daşıyıcı şirkət rəhbərlərinə dikilib. Onlar isə kənardan, hökumətdən dəstək gözləyir. Belə, sürücülərin bir qisminin hamısının maaşı eyni qədər deyil. Məsələn, müəyyən şirkətlər var ki, daşıyıcı, onlar məsələn yüksək maaş verirlər. Yəni yüksək deməsək də normal maaş verirlər. Amma bəzi daşıyıcı şirkətlər var ki, onlar da Əşad müəllimdə qeyd etdiyim hələ də plan sistemi işləyir. Get gün ərzində falan qədər plan ver, artıq sürdüyün sənindir. O da çalışır ki, iki reys artıq sürsün ki, ondan biraz ondan pul qalsın. Bax, söhbət budur. O plan sistemi ümumiyyətlə ləğv olunmalıdır. Məncə də. Sürət, yəni, məsələ onların plan, hamı istəyir ki, axşam evə gedəndə bir loxma çörək aparsın da. Ona görə də məcburdur ki, sürətli geçsin ya da çox adam götürsün. Sanki ona məhkum edirsən onu ki. Hə, sən onu məcbur edirsən ki, qaydaları poz, nə bilim. Sürətlə sür, iki reys artıq sür ki, çatdırsın axşama. Ona görə də Allah insaf versin və bir də qurumlar bu məsələyə nəzarət eləsin, bu plan sisteminə bir əncam çəksinlər. Və ümumiyyətlə də avtobus sürücüləri, daşıyıcı şirkətlərin rəhbərliklərinə də biz buradan müraciət edirik. Bütün avtobus sürücülərinin adından biz tələb eləmirik ki, onların maaşlarını qaldırın. Biz xahiş edirik ki, onların maaşlarına bir də baxın. Bəlkə doğrudan da azdır. Bəlkə doğrudan da imkan varsa, az olan maaşları biraz qaldırın. Heç olmasa çünki bir xatırlamağa şey çalışın ki, sonuncu dəfə nə vaxt mən onların maaşlarını qaldırın. Ay, sağ ol, ay, sağ ol. Çünki ondan bu yana nə dəyişib, hər nə qədər şey qiymət artımı var. Xüsusilə avtobus sürücü qıtlığı var. Bir qədər öncə orada sujetdəki şəxs də qeyd elədi ki, avtobus sürücü tapılmır. Maaşları artırın ki, tapılsın da. Hə də.